salınlar. Oradan bura, buradan ora. Qoy görsünlər. Qoy xarici ölkələr də görsün. Ar olsun. Dəsmal kimi də var. Verməyəm övladımı, yüzünü sömürəm. Ver övladımı, yığılın bu yollardan. Emrə xan, nə oldu sizə? Təzik aldı, yığılın yerəm. Yox, mən yığılmaq. Ölürəm Allah. Ölürəm Allah. Dizin göstərəm. Gör, gör. Dizim, dizim ayağı zada əzildi. Su var idi, su Su verim içirsin. Yok, su verim içirsin. Yok, su verim içirsin. Yok, su verim içirsin. Yok, su verim içirsin. Gel otur maşına. Gel otur maşına. Gel. O kadar terzimle uyban kesin, uyban kesin. Bir maşın var, hep çekti, onu olacak. Gel bura, buraya gel, hadi gel. Otur, buradan gel. Gel bak, gel, geç. Gel, gel. Neye göre polis maşına binmeyi denetmeyi bilirsiniz? Yaxşı, yox, mən öz maşınımız deyil. Öz maşınımız var. Dur. En nətər mən deyil. Səhət anasını qiymətləndirəm, belə qiymətləndirlər. Bu yaşında çıxdım. Bizim bu günə qoyan küçələrə. Bizim bu günə qoyan. Pis günə qoyan. Pis günə qoyan. Hörmət belədir. Yaxşı. Azərbaycanda hörmət budur, bax. Şəhid anası bu yaşda küçələrə nəyə görə? Nəyə görə bizim şəhidi seçiblər? Nəyə görə ayrı küçələrə bölünür? Necədən səmirəm? 10 min, 20 minin də səmirəm, evladımı versin. Səmirəm, ambılım. Qoyun sürüsü kimi gəh oyna ilkəlirlər, gəh və yana sürürlər. Öz ciblərinin xatirinə. Gəyəm, biraz oturum. Yandan dolanırlar. Yoxdur. Şəhid ailəsinə heç yanda hörmət yoxdur. Yoxdur. Hansı hörmətdən danışırlar? Hansı yardımdan danışırlar şəhid ailələrinə? Mənim başım çıxmır. Və deyir, ev verir ki, başım verir. Gəlsin görüm, hansı evdən ev başıma uçur.
demirdim Su harda. Sevin, su sendeydin. Sendeydin.